Çemecik'e gelmeden bilmirler. Elə zəng vururlar, kestirəm telefonu ki, burada yokum, bilməsinlər. Mən necə çox sevinirəm, o qədər sevinirəm ki, sevincimin həddi-hüdudu yoxdur. Sabah desələr, yenə yığışırıq, yenə uçub Naxçıvandan gələrəm. Özə bilirsiniz ki, Naxçıvanı da çatırlıq, gedir gəlmək. 8-də saat, demək günorda saat 2-dən saat 5-ə qədər biz aeroportda qalmışıq. Bura gəlmək üçün. Ancaq təyyarə düşüb bizimdən minib gəlmişəm bura. Ona görə də, mən necə deyim axı, sizin hamınıza can sağlığı arzu eləyirəm. Arzu eləyirəm ki, gələn dəfə bundan da çox yığışaq. Qalan yoldaşlarımız hamısına məlumat verilsin, hamısına demək bilsinlər, onlar da cəhsinə görüşək. Ömrümüz çox azdır, çoxu gedir, ömrümüzün azı qalır. Bu az ömürdən səmərəli istifadə eləyək. Sağ olun, sizə can sağlığı, uzun ömür arzu edin. Sağ olun, sağ olun. Mən hər saat mən sizə danışam Xayiş edirəm, gedəndə Naxçıvanda Cabbarov Eldarə deyin ki, gəlib bizimlə qoşulaydın, bizlə gedin. Yaminə də deyərsən, Ordubadda Yaminə. Hə, buyur. Harada da şəhərin özündədir, şəhərdədir. Bilmirəm, hər onu tanımıyorum. Fəxrəddin Nağiyədə çatdıraram. Fəxrəddin Nağiyə mənim həm tələbə yoldaşımdır, həm də mənim yanında müəllim işləyib, amma indi gəlməyib, bura niyə bilmirəm? O telefonu mən verirəm. Günlərin çatarsa. Günlərin çatarsa.